Ermənistan dövlət sərhədinin Toğuz rayonu istiqamətində iyulun 13-ünə keçən gecə ərzində gərginlik davam edib. Artilleriya minataların və tankların tətbiqi ilə gedən gecə döyüşlərində bölmələrimizin dəqiq atəşi ilə düşmənin dayaq məntəqəsi, artilleriya qurğuları hərbi hissəsi ərazisində avtobil texnikası və canlı qüvvəsi məhv edilib. Dünüşdə Azərbaycan ordusunun hərbi qulluqçusu baş leytenant Mahmudov Rəşad Rəşid oğlu şəhid olub. Müdafiə Nazirliyi nəhəngli şəhidin ailəsinə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin. Hazırda əməliyyat şəraiti qorşunlarımızın nəzarət altındadır. Düşmana qarşı cəza tədbirləri həyata keçirilir. Düşmən tərəfi itkiləri barədə məlumatları gizlədi.